Salam realizatorlar, hər birinizə salam ayırıram. Yeni bir video ilə qarşınızdayam. Bu dəfəki videomda da 196 manatın yanvarda verilməsi ilə bağlı danışacam. Bildiyimiz kimi 196 manat əvvəlcədən daha öncə bildirilmişdi ki, dekabr və yanvar aylarını əhatə edir, ancaq daha sonra 18-inə qədər yanvarın 18-ində SMS sistemi ləğv edildi və bundan sonra da artıq insanlardan narahat olmağa başladılar. 296 manat yenivarda veriləcəkmi, verilməyəcəkmi? Yəni bu narahat olan insanlar çox idi. Və biz də kanal olaraq bir proqnoz irəli sürmüşdük. 296 manat verilərsə, yəni bunun üçün təbii ki, Nazirlər Kabinetinin və Sosial Müdafiə Nazirliyinin rəsmi açıqlaması lazımdır. Onlar qərar verirlər, çünki 196 manatın verilməsinə. Əgər verilərsə, biz ə bunun üçünən ən uyğun tarixlərin 22-si və 28-i yanvar tarixləri olduğunu, yəni bu aralıqda gözlənmələrin başlamasının ən doğru tarix olduğunu bildirmişdik. Ancaq hələ ki ayın 25-idir bu gün və rəsmi açıqlama gözlədiyimiz o rəsmi açıqlama hələ ki gəlməyib. Sosial Müdafiə Nazirliyi və Nazirlər Kabinetindən eyni zamanda bu yenə deyim ümüdsüzlüyə qapılmayın, yəni bu o deməkdir ki nə veriləcək, nə veriləcək. Yəni hələ ki rəsmi açıqlama verilməyib. Bu barədə veriləcəyi və yaxud verilməyəcəyi ilə bağlı sadəcə bəzi insanlar, bəzi digər səhifələr bildirirlər ki, başa çatdırılıb. Bancaq onlar anlamırlar ki, dekabr ayı üçün başa çatdırılıb ödənişlər. Dekabr ayının 14-dən yanvar ayının 18-inə qədər sərt qanatlı rejimi idi və SMS sistemi tətbiq edilirdi və bu tarixdə sadəcə bu dekabr ayına sayılır. Dekabr ayında sərt karantin rejimi başlandığı üçün həmin o verilən 190 manatlar dekabr ayına sayılır. Yəni bu ödənişlər də ümumiyyətlə dekabr ayının 30-unda yekunlaşdı. Səracə bəzi 190 manat ala bilməyən şəxslər üçün yanvarın əvvəlinə qədər davam etmişdi. Ümumi şərtə bu ödəniş dekabr ayına sayılır və yanvar ayında hələ ki heç bir ödəniş yoxdur və ödəniş sadəcə dekabr ayı üçün başa çatdırılıb. Yəni bu mənanı verir. Yəni başa çatdırılıb 190 manatın verilməməsi demək deyil. Yəni bunu səhv anlamayın. Çünki bəzi YouTube kanalları və yaxud digər səhifələr çaşdırıcı məlumatlar verirlər. Buna görə də istəyirəm ki, bunu biləsiniz ki, başa çatdırılıb deyəndə dekabr ayı üçün başa çatdırılıb mənasını verir. Yəni yanvar ayı üçün heç bir qərar yoxdur hələ ki. Və eyni zamanda 190 manatın, 196 manatın, yeni formada 196 manatın verilməsi Nazir heyətində müzakirə olunur. Yəni hələ ki verilib-verilməmə barədə heç bir qərar yoxdur. Buna görə də kim verilməyəcək deyirsə, o təbii ki yalan deyir. Yəni heç bir rəsmi qərar olmadan verilməyəcək demək düzgün deyil. Həçə nazir heyət açıqlamış olsaydı ki, bəli verilməyəcək, onda biz də deyə bilərdik ki, bəli verilməyəcək. Ancaq hələ ki Fazil Talbov da açıqlamasını bildirmişdi bu barədə, yəni heç bir açıqlama yoxdur. Yəni özü də bildirmişdi bu barədə rəsmi açıqlama yoxdur rəsmi məlumat yoxdur. Yəni əgər verilməyəcəkdirsə, Fazil Talov da bildirərdi ki, bəli, verilməyəcək. Yəni vəraz üçün verilməyəcək. Ancaq o dedi ki, bu barədə rəsmi qərar yoxdur. Çünki o mətbuat katibidir və bu məlumatları o verir. Hansı qərar qəbul olunubsa, Fazil Talov çatdırır insanlara, mətbuata. Və o da bildirdi ki, hazırda heç bir qərar yoxdur və bu müzakirə olunur. Əgər veləcək də, yəni yanvar ayının sonuna qədər köçürmələr olunacaq. Bu gün isə 25-idir. Xatırladım ki, keçən dekabr ayında köçürmələr başlayarkən ayın 25-ində başlanılmışdı. 25-i axşam rəsmi olaraq köçürmələr başlandı. Düzdür, 24-ündə vəsait ödənişi olanlar, alan insanlar var idi, ancaq rəsmi olaraq 25-i dekabrda başladı və 30 dekabrda rəsmi olaraq köçürmələr bitdi. Bəzi şəxslər isə istisna olaraq ala bilmədikləri üçün yanvarın yəni, əvvəllərinə qədər alanlar oldu. İndi isə biz təbii ki, gözləyirik ki, 25-indən və ya xod 26-sından köçürmələr başlansın. Onsuz da köçürmələr başlasa, yenə də tez yaşunlaşacaq və məsələn sabah başlasa, ayın 26-sı başlasa köçürmələr ayın 31-inə qədər yekunlaşacaq çox güman ki. Ancaq təbii ki, köçürmələrin edilməsi üçün, yəni köçürmələrin başlanması üçün Bizə 36 maddənin verilməsi üçün Nazirlə Qabinetinin və eyni zamanda Sosial Müdafiə Nazirliyinin birgə çıxlaması lazımdır və biz də bu açıqlamanı gözləyirik. Yəni ki, bir qərar gəlməyib. Mən istərdim ki, sizə bu gün video çəkib şad xəbər çatdırım ki, bəli, köçürmələr edilir artıq, ancaq hələ ki qərar verilmədiyi üçün biz də sizə bu şad xəbəri hələ ki verə bilmirik. İnşallah sabah yeni məlumatlar gələr, sabaha yeni videolar çəkərik sizlə bir yerdə. Yə, yəni, bu məlumatları sizə çatdırırıq, ancaq hələ ki bu qərarı verməyib. Gördünüz kimi Nazirlər Kabinetinin son verdiyi qərar budur. 922-də veriblər bu qərarı, karantin rejimi dövründə təhsil müəssisələrinin fəaliyyəti barədə qərar verilib. Yə yəni, ondan bəri, yəni 2 gündür, heç bir 3 gündür yəni qərar verməyiblər. Biz də buna görə onların qərarını səbirsizlə gözləyirik, sizə çatdırmaq üçün. Eyni zamanda bir neçə variant var. 196 məlumatın verilməsi ilə bağlı Yəni qərar verilsə ki, verilir. Bir neçə variant var. Bunlar nədir? Sərt karantin rejimi bəzi rayonlarda ola bilsin tətbiq edildi, yenidən və ola bilsin ki, həmin rayonlara verildi. Yəni bəzi rayonlara verilməm ehtimalı var 196 manatın. Yəni bu da bir ehtimaldır. Və yaxud ikinci ehtimal ola bilər ki, yenidən dekabrda alan insanlar yenidən alsın. Yanvar yəni, ayında bu ikinci ehtimaldır. Üçüncü ehtimal isə təbii ki, bu ehtimallar arasında verilməmə ehtimalı sadəcə Nazirlər Kabinetinin 196 manatı verməyəcək deməsi ilə bağlıdır. Üçüncü ehtimalı isə deyim ki, yəni bə, noyabrda noyabrda hansı şəhəri almışdı, xatırlayırıqsa, 10 şəhər və yaxud 10 rayon almışdı 190 manatları. Ola bilsin ki, təbii ki, bu bir ehtimaldır. Ola bilsin ki, yenidən ən pis halda 10 şəhər və yaxud 10 rayon 190 manatı alacaq, çünki qanun bunu göstərir. Əgər sərt garantin tətbiq edilirsə, ki, sərt garantindən hələ çıxmamışıq, sadəcə SMS sistemi ləğv olunub. Qanun bunu göstərir ki, ən az 10 şəhərə verilməlidir və 20 noyabrda noyabrda hansı 10 şəhərə verilmişdiksə, həm pisalda, həmin 10 şəhərə 196 manatlar verilməlidir və çox güman ki, bunun qərarı növbəti günlərdə gələcək və biz də bu şad xəbəri sizə çatdıracağıq. Təbii ki, bu bir ehtimal idi, ancaq Nazirlər Kabineti ola bilsin bütün bölgələrə verdiyi 196 manat Bakıya, Abşeron, e, nə bilim, digər rayonlara bu vəsaitə daha yaxşı olar, ancaq təbii ki, digər ehtimallar da var. Bunun üstündə müzakirə edilir. Nazirlər Kabinetində müzakirə edilirlər ki, hansı rayonlara verəy, hansı rayonlara verməyəcək, sərt karantin rejimi deyənə tətbiq olunacaq mı, olunmayacaq mı? Yəni bu cür müzakirələr Təbii ki, Nazirlər Kabinetində olunur, eyni zamanda Sosial Müdafiə Nazirində olunur. Və bu müzakirələrin nəticəsi olacaq. Təbii ki, hər müzakirə öz nəticəsi ilə birlikdə gəlir. Buna görə də bu müzakirənin nəticəsi olacaq və bu nəticəni biz sizə sabah və yoxud bu gün, yəni nəticə nə vaxt çıxsa, yəni qərar nə vaxt çıxsa, biz də hər halda sizə həmin qərarı çatdıracağıq. İnşallah şad xəbəri bu gün və yoxud sabah və ya digər günlərdə çatdırmağa planlaşdırırıq. Yəni ümüdsüzliyə qapılmayın ki, artıq bəzi insanlar var, deyir, ə, hara verilir? Ay qutardı, yanvarın axırı çatdı, hara veriləcək? Xatırladım ki, əziz izləyicilər dekabrda da insanlar səbirsiz idi və 25-i 26-sı başladı köçürmələr. Yəni ayın sonu başladı və 3-4 gün içində yekunlaşdı. Yəni hələ ki ayın 25-idir. Yəni biraz artıq ayın sonuna qədər biraz səbr edək, düzdür? İnsanların vəziyyəti çətindir, səbir etmək də çətindir, ancaq ə, artıq dövət ödənç köçürür. Yəni ödənişləri verəcək dövlətdir. E, Nazirlər kabineti, Sosial Müdafiə Nazirliyi. Buna görə də e, bizim onların qərarını gözləməkdən başqa çarəmiz yoxdur. İnşallah qərarı verərlər və nəticə çıxar, biz də sizə şad xəbəri çatdırarıq. Hərçə bi bu qədər video məkunlaşır. Dədim ki, videonun əvvəlində bayaq dediyim kimi 3 ehtimal var. Ola bilsin bəzi rayonlara verirlər. E, i̇kinci ehtimal ola bilsin bütün rayonlara verirlər, Bakı daxil. Üçüncü ehtimal isə noyabrdansa rayonlara verilmişdirsə, ola bilsə yenilərdə də əyalərlərə verilə. Yəni bu üç ehtimal var. Onun üzərində müzakirə aparılır və yaxud sərt qarantinin yenidən tətbiq olunması və yaxud olunmaması barədə yeni müzakirələr gedir. Və bu müzakirələr bir neçə gün içində, yəni bir gün və yaxud 2 gün içində öz qərarının nəticəsini tapacaq və biz bu nəticəni sizə də paylaşacağıq. Ümidinizi üzmün ki, yanvarın axırıdır və verilməyəcək. Kim verilməyəcək deyirsə, yalan deyir. Həbət ki, verilməsi qərar da çıxmayıb, ancaq verililməyəcək deyənlər də yalan deyir, çünki verililməməsi ilə bağlı heç bir qərar yoxdur. 14 dekabr, 18 yanvar arasında sərt karantin rejimi üçün 190 manatların verilməsinin başa çatdırılması cümləsi sadəcə dekabr ayı üçün 190 manatın başa çatdırılması kimi başa düşmək olar. Çünki qəza sərt karantin rejimi hələ ki davam edir və 31-ə qədər sərt karantin rejimi davam edəcək. Ümumişikdə karantin rejimi isə april ayının 1-inə qədər davam edəcək. Buna görə də yanvar ayının sonunu səbirsizliklə gözləyək, o spirinə qədər gözləmək lazımdır və ola bilsin ki, sabah ola bilsin ay 27-si qərar verirlər və biz də bu qərarı sizə çatdıracağıq. Yeni məlumatlardan sizi dərhal xəbərdar edəcəyik. Nə vaxt verilsə və yaxud nə vaxt rəsmi qərar çıxsa biz dərhal kanalə video atıb sizi məlumatlandıracağıq. Bu qədər əziz izləyicilər, növbəti videoda görüşmək ümidi ilə öz üzrümə məqayət olum.